Hüquqşünas Emin Aslan inzibati xətalar məcəlləsinin 531.1-ci maddəsini pozmaqda ittiham olunaraq 30 sutka azadlıqdan məhrum edilib. Emin polisin qanuni əmrinə tabi olmamaqda təqsirləndirilir. Bu barədə vəkil Elçin Sadıqov məlumat yayıb. Emin Aslan iyun 4-də saat 17 radələrində Park Bulvarın qarşısında naməlum istiqamətə aparılıb. Yaxınlarının sözlərinə görə onu 3 mülkü geyimli şəxs 90XG017 dövlət nömrə nişanlı avtomobilə mindirib. Hadisədən 30 dəqiqə sonra yaxınları Daxili İşlər Nazirliyinin 102 xidmətinə məlumat veriblər. Dünən gün ərzində Emin'in dostları və jurnalistlər onu axtarsalar da, Emin harada olduğu haqda məlumatlar verilmirdi. Onun yeri yalnız bu gün müəyyən edilib və məlum olub ki, onun barəsində inzibati həbs seçilib. Emin Aslan Abışda oxuyurdu. O, hüquq fakültəsinin məzunudur. Həbsindən bir neçə gün əvvəl Bakıya qayıtmışdı.